Salam əziz izləyicilər. Bu gün sizə riyaziyyat dərsliyindən səhifə 55 və 56-nın izahını verəcəm. Mövzumuz tutumdur. Tapşırıqlarımız tutumla bağlıdır. Açar sözlərimiz: tutum, dolu, yarı dolu, boş, litr olacaq. Tutum nədir? Tutum necə başa düşək? Tutum bir qabın tuta biləcəyi maksimum miqdardır. Qab nə qədər tutur? Bax bu deməkdir tutum. İlk öncə biz təxmini ölçü vahidlərindən istifadə edəcəyik. Araştırma və müzakirə hissəsinə baxaq. Gördüyümüz kimi burada 2 qutu şirə var. Bu hissədə Səbini və Anar eyni meyvə şirəsindən həriyə bir qutu alıb stəkanlara tökdülər. Səbini deyir, qutuda bir stəkan şirə var. Anar deyir, qutuda yarım stəkan şirə var. Uşaqların əlindəki stəkanlara diqqət etsək, baxarık ki, Səbinin stəkanı dolu, Anarın stəkanı isə boşdur. Uşaqlar niyə fərqli fikirlə söylədilər? Kimin stəkanı daha çox şirə tutur? Hüydən mir baxaq. Ölçüləri böyük olan qabların tutumu da çox olur. Anarın stəkanında böyük olduğu üçün onun tutumu daha çoxdur və verilən bir qutu şirə anarın stəkanını doldurmadı, yarısını doldurdu. Qabların tutumunu ölçmək üçün kiçik qablardan istifadə etmək olar. Bu təxmini ölçü vahidləri olacaq. Məsələn, baxaq şəkildə sarı bidrə verilib və suqab verilib. Bu suqab ilə 4 dəfə doldursan sarı vidrə dolacaq. Ancaq qırmızı vidrəni doldurmaq üçün həmin suqablarla 6 dəfə töksən qırmızı vidrə dolacaq. Gördüyümüz kimi vidrələrin tutumu müxtəlifdir. Sarı vidrə qırmızı vidrənə nisbətən az tutur. Qırmızı vidrə sarı vidrənizbətən daha çox su tutur. Baxaq, sarı vidrə 4, qırmızı vidrə isə 6 suqabı qədər su tutur. Məna görə də qırmızı vidrən tutumu daha çoxdur. Bələdçiyə baxaq. Qazanların tutumu 2, 4, 6 və 9 su qabının tutumuna bərabərdir. Hansı qazanın nə qədər su tutduğunu müəyyən edin. Nümunəyə baxaq. Mavi qazan 2 su qabını su tutur. Biz də bu üç qazanın neçə su qabını su tutduğunu müəyyən edək. Hansı rəqəmlər qalıb? 4, 6 və 9 baxırıq ki, növbəti kiçik qab mavidən sonra nisbətən böyük qab sarı qabdır. O zaman sarı qab 4 su qabı ölçüsünə bərabər olacaq. Yəni bu su qabı ilə 4 dəfə doldursan sarı qazan dolacaq. İkinci qazan qəhvəyi qazandır, nisbətən sarı qazandan böyük və 4-dən böyük ədədimiz də 6-dır. Ona görə də qəhvəyi qazan 6 su qabı ilə töksən dolacaq. Və qırmızı böyük qazan isə 9 su qabı su tutacaq. Müstəqillik, stəkanları doğrudan boşa doğru olmaqla sıralayın. Gördüyünüz kimi 4 stəkan verilib və bizə deyir ki, doğrudan boşa doğru olmaqla sıralayın. O zaman biz hansını birinci götürəcəyik? O zaman birinci biz baxırıq ki, içində alma olan stəkan doludur. Birinci bunu götürəcəyik. İkincisi gilənlər olan, gəlin ona şirəsi deyək. Üçüncüsü kök kök olan. Sonuncu boş stəkan isə portağalın. Yəni 4-cü buna işarələyəcək. Qabın tutumunu təxmini ölçü vahidləri ilə ölçərkən biz böyük qab, kiçik qab sözlərindən istifadə edəcəyik. Bu, isə dəqiq ölçü vahidləri deyil. Lakin ələttutun vahidi olmalıdır ki, hər qabın tutumu bu vahidlə ölçülə bilsin. Tutum vahidimiz litrdir. Yəni Standart tutum vahidi litrdir. Şekilə baxaq, baxırıq. Birinci qaba baxaq, yəni butulkağa baxaq. 1 litr tutur deyəcək. Fincanə baxaq, 1 litrdən az. Vidrə 1 litrdən çox. Yəni bir qab digərinə nisbətən çox tuta bilər. Bir qab digərinə nisbətən az tuta bilər. Tapşırıq 2-yə baxaq. Vidrələrin tutumu su qabları ilə təsvir olunun. Hər vidrə neçə litr su tutur? Sarı vidrə 4 su qabı su tutur. Hesablayaq görək, neçə litr su edir? 1 litr + 1 litr + 1 litr + 1 litr = olacaq 4 litr. Deməli, bu qablarla doldursan, sarı vidrə 4 litr su tutacaq. Qırmızı vidrə isə Qırmızı vidrəyə isə bu suqabları ilə 6 dəfə doldurup töksən dolacaq. Bir suqabının da tutumu 1 litr olduğu üçün bunları toplayaq. 1 litr + 1 litr + 1 litr 1 litr + 1 litr. Bərabər olacaq 6 litr. Deməli qırmızı vidrə 6 litr su tutur. Mavi vidrədə də 1 litr üstə 1 litr bərabər olacaq 2 litr. Deməli mavi vidrə 2 litr su tutur. İkinci suala baxaq. Qırmızı vidrə sarıdan neçə litr çox su tutur? Tapdıq ki, qırmızı vidrə 6 litr su tutur. Sarı vidrə isə 4 litr. Nə qədər azdır, nə qədər çoxdur? Bunu tapmaq üçün çox olandan həmişə az olanı çıxırıq. Yəni 6 litrdən çıxırıq 4 litri bərabərdir 2 litr. Deməli, qırmızı vidrə sarı vidrədən 2 litr çox su tutur. 3-cü suala baxaq. 3 vidrə birlikdə neçə litr su tutur? Biz hər üç vidrənin tutumunu göstərən ədədləri toplayaq. 4 litr + 6 litr + 2 litr bərabər olacaq 12 litr. Məsələ nömrə 3. Bidonda 10 litr süd var idi. Bidondakı südün 7 litrini vidraya boşaltdılar. Bidonda neçə litr süd qaldı? Gördüyümüz kimi 10 litrlik bidondur və 7 litrini vidraya boşaldıqlar. Bu məsələmizin yazılışına baxaq. Məsələmizin qısa yazılışı bu qaydada yazılacaq. Bidonda vardı 10 litr süd, boşaltdılar 7 litr, qaldı sual. İndi isə həllinə baxaq. Nə niyəcək bir çıxmaması ilə məsələmizi yerinə yetirəcək. 10 litrdən 7 litr boşaltdılar. 10 litr - 7 litr = 3 litr. Deməli, bidonda 3 litr süd qaldı. Məsələ nömrə 4. Samavarın tutumu 12 litrdir. 5 litr süd tutan vedrəni 2 dəfə doldurup boş samavara tökdülər. Samavarın dolması üçün əlavə neçə litr süd tökmək lazımdır? Qısa yazılışına baxaq. Samavarın tutumu 12 litr tökdülər 2 dəfə 5 litr dolması üçün lazımdır sual. Həllinə baxaq. Məsələn 2 sualın həll etməyə olar. 1-ci suala baxaq. 1-ci sual. Bir dəfə vidrəni doldurub tökəndə samovarda nə qədər boş yer qalar? 12 litrdən 5 litr çıxacağıq, bərabər 7 litr. 2-ci sual. Eyni vidrə ilə ikinci dəfə su tökəndə samovarda nə qədər boş yer qalar? 7 litrdən də 5 litr çıxacağıq, bərabər 2 litr. Bu bizim sadə birinci üsulumuzdur və mütləq bunu yazarsınız. İkinci üsula baxaq. İkinci üsulumuz bu qaydada yazılacaq. 1. Samovara nə qədər stökdilər? 2 dəfə vederən doldurdular. 1 litrlik vederəni 2 dəfə doldurup samovara tökdülər. Biz də onu hesablayaq. 5 litr + 5 litr = 10 litr. İkinci dolması üçün əlavə neçə litr su tökmək lazımdır? 12 litrdən də bu 10 litri çıxırıq, bərabərdir 2 litr. Cavab: Samavara dolması üçün əlavə 2 litr su tökmək lazımdır. Və ikinci üsul daha rahatlısı oldu, daha məqsədə uyğun, daha aydındır, ancaq mütləqsiz birinci üsulu yazarsınız, çünki müəllimlərinizin bəziləri sizdə bu üsulu istəyə bilərlər. Ona görə hər ikisini yazmağınızı kəyş edirəm. Tapşırıqlarımız bitdi. Ümid eləyirəm sizə köməyim dəyidi. Sağ olun. Gələncəklərdə görüşənədək.